oturur nəhər yer, süpürgəsi kvartiran qalıb gəlib heç olmasa çörək pulunu qazanır. Niyə onu demirlər? Deputat Musa Qulyev bildirib ki, xanımları heç nə vadar eləmir ki, çıxıb küçə süpürsünlər. Məcburiyyət vadar eləyir. Çörək uşağına çörək parmaq. Uşağa çörək bulur. Səhər 5-dən biz yollardayız. O kimin alır, onun arvadı səhər 5-də çıxmır. Onun arvadı süpürgə alıb çıxmır. Bir özünün danışığına fikir versin, onu orada 30 lira alır. 2000 alırsa, maaş alırsa, o hələ danışmalıdır. 300 manat, 250 manat maaş alır, bütün günü küçə deyik. Şofirlər də baxmır, hara gəldi sürürlər. Bu yaxınlarda olan hadisə ilə bağlı münasibətinizdədir? Pisdir, çox pisdir. Bura nəyə görə yığışmışsınız, bilmək olar? Çəkiliş gedir, ona görə hamı bizə süpürgə alır. Ürək sözümüzü deməyə görə. Qaldırsınlar, danışıq çətindir. Həmin deputata sual versinlər ki, o süpürgəsi deyibi yoxdur, kvartrantdır. Üç uşaqla qalıb ortada. 4000 pul alır, üçün yadan edənlər. Hansı başsız qadınlardır? Afşiyyə çəksinlər, ev versinlər. Ayrıları yox, bir şeyləri yox. Bayram pulu vermirlər, maaşımızı artımın vermirlər. Kər, qış, su, qalçı, prezidentimizdən. Bu işlərə diqqətlə baxsın bir an. Hörmətli prezident deyə süpürgəçilər də qiymət versin. Niyə yuxarıdan aşağı baxmalıdırlar bizə? Keçirsən deyir, ay qız toz eləmə, niyə? O deputatı mənim əlimi zəhmətli yer. O deputatın ayağının altını süpürgə. Qonaqlar gəlir, sırazı deyirlər süpürgəçilər çıxsın. Bir gün süpürməyək baxsınlar şəhərə. Şəhər nə gündə olur? Sizi məcbur edir, hamı gəlib, hamı işdir, imkansızdır. Uşaqların hamı oxutmaq istəyir. Deputat 4000 alır uşağını oxudur. Mən də məcburam, sipirirəm oxudur. 300 manat alır, 150 manat alır. Çünki mən istəmirəm, mənə də yuxarıdan aşağı baxırlar. Sabah uşağıma necə mənə baxırlar, mən də uşağım elə baxmasın. Ağlama. Ağlama. Düzgündür, maaşlar qaldırsın. Mən oldu deyirlər, 500 manat qədər maaş olacaq. Amin. Onun ailəsi oturur, yıxadır. O deputat, başı o deputatı işindən azad eləmək var. Ona bir dəfə ağır olsun. Onun anası da var, bacısı da var, qızı da var. Kəsibçılığı bu qədər əyməz oldu. Biz ikimi işlədik. Sovet hökuməti yetim işçisinə ev verirdi. Çox sağ olun. Təşəkkürlər, çox sağ olun.